Süni intellekt modeli çoxsaylı məlumat mənbələrində yüksək dəqiqliklə demans diaqnozunda inqilab eləyir. 51.269 iştirakçının yazılı razılığı əsasında xəstəlik tarixçəsi, demoqrafik məlumatları, laboratoriya nəticələri, fiziki və nevroloji müayinələri, qəbul etdiyi dərmanlar, neuropsixoloji testləri, funksional qiymətləndirmələr və ardıcıl maqnit rezonans tomoqrafiya skanları daxil olmaqla bir çox məlumatları araşdırılıb. Tibb üzrə fəlsəfə doktoru Vijay Kumar Malesunun rəhbərliyi ilə aparılan tədqiqatın cavabları Nature Medicine jurnalında dərc edilib. Araşdırma nəticələrinə əsasən süni intellektin nevroloqlar tərəfindən müəyyən edilən 30-dan çox demensiya növünün dəqiqliklə diaqnozunun qoyulması müşahidə edilib. Süni intellekt son Alzheimer və ürəyin framingan müayinəsindən dəqiq diaqnozunda geniş istifadə edilən CatBus cihazını belə kölgədə qoyub. Tədqiqatçılar süni intellektin doğru yüklənən məlumatlar əsasında süni intellektin diaqnoz qoymada rəqiminin olmadığını bildirib.